Qırğızstan prezidenti vaxtaşırı olarak gah xüsusi təyinatlı geyimində döyüş bacarıqları nümayiş etdirən, gah velosipedlə hərəkətdə olarkən hədəfə tapancadan atəş açan, gah özünün layihələndirdiyi yürüyüş maşınında sürət yarışına çıxan Qurbanqulu Berdiməhəmmədov bu dəfə hərbi təyyarə sürüb. Virtual Azov bu ölkənin rəsmi Türkmenistan bugün xəbər agentliyinə istinadən xəbər verir ki, Berdiməhəmmədov Türkmenistan Silahlı Qüvvələrinin sərəncamına yeni daxil olan döyüş təyyarələri onların xarakteristikaları ilə tanış olub və təyyarələrdən birini idarə edib. Bu, yeni və müasir döyüş təyyarələrinin markası haqda məlumat verilmir. Amma kadrlardan görünür ki, söhbət İtaliyanın istehsalı olan M346 FH təlim döyüş təyyarəsindən gedir. Berdiməhəmmədov hərbi ayrıdırma velosipedlə gəlib. Bildirilir ki, Dövlət Təhlükəsizlik Şurasının katibi Amanov prezidentə müasir texnikanın özəllikləri haqda məlumat verib. Raportu qəbul edən Türkmenistan prezidenti hərbi aviatexnika ilə tanış olub. Berdiməhəmmədova təyyarənin avadanlıqları onun təyinatı barədə məruzə ediblər. Türkmenistan prezidenti hərbi təyyarələrin texniki xarakteristikası ilə bağlı çerticlarla tanış olub və görünür ki, bu tamamilə kifayət edib ki, heç bir pilot təhsili olmasa da o təyyarəni idarə etsin. Berdiməhəmmədov çerticlarla tanış olduqdan sonra xüsusi kostüm giyinib, tam hərbi pilot təhsilatında yeni hərbi təyyarənin şturvalı arxasına keçib və onu sınaqdan keçirməyi qərar alıb. Bildirilir ki, maşını hərəkətə gətirməzdən əvvəl dövlət başçısı belə hallar üçün nəzərdə tutulmuş bütün hərəkətləri diqqətlə yerinə yetirib. Bir neçə dəqiqə sonra reaktiv mühərriklər işə düşüb və təyyarə Berdiməhəmmədovun idarə etməsində havaya qalxıb. Bildirilir ki, bu təyyarələr ani olaraq kursu dəyişə və nümayişkarına kəşfiyyat uçuşları keçirə bilər. Səsdən iti sürətlə uçan təyyarədə uçan Berdiməhəmmədov onunla bir neçə viraj da həyata keçirib və deyildiyi kimi təyyarəni rəvan şəkildə yerə indirib. Əlbəttə, toplaşanlar hamısı o cümlədən Müdafiə Naziri Gündoğduyev, Ali Baş Komandanı uğurla həyata keçirilmiş sınaq uçuşuna görə təbrik edib alqışlayıblar. Müdafiə Naziri xahiş edib ki, Berdiməhəmmədov giydiyi pilot formasını paytaxt Aşqabadda tikilməkdə olan Berdiməhəmməd Annayev adına hərbi müzeyə hədiyyə etsin. Türkmenistan prezidenti bu təklifi bəyənib. Sonra hərəkətə girdimədən öngürtü, ıqcamla ne? Qadı boyunca deyiksik hərəkətləri bir zayıddı. Bırad uaqtdan harbi uçurun reaktiv hərəkətlənəcilərinin tefi giyinişi qurşavalli. Asalımdan sesin çaldı çıyan harbi uçur asmanı götürülü. Tanrıcı sekundlardan Hormutu prezidentimizin erke diyen harbi uçuru asman genişliğinde yerul bilintliğe çıktı. Tiyade gelip uçan harbi uçuru huva genişliğini huva hücümünden qoramaq, huvada degisi antıvı alıp barmaq, Uriyel qoşunlarının hərəkətini huvadan qollamaq üçün niyyətlənənlər. Yadırkı dövrdə yurdumuzun yararlı güçlərinin bilən serkarda başlarının yol başlığında